Herkese salam dostlar, hərinizi salamlayırıq. Yeni proyektimiz olan Kravat Kravata birinci buraxılışı efirdədir. Komandamızla sizi tanış edək. Bizim komandamız Sürhü Brazers. Rəqib komanda sizin adınızı zəhmət olmasa? Sarıbaş Vadisi. Ooo! Sarıbaş Vadisi. Onu da nəzərinizə çatdıraq ki, verilişimizin baş sponsoru... Yoxdur. Necə yoxdur? Bayaq söz danışdıq. Yoxdur da. Var, akşi. Var mı? İkinci əl dəhrələr. İkinci əl dəhrə nə qardaş? Bayaq danışmadık bu bərfi var. Verilişimizin sponsoru bir qarnın pabda təzə açıq. Nə qısar dedi. Nə üzülə qarnın. O da bir bayaq ki verilmişdir. Yaxşı, kəsini kəs, yax başladı. Gəl, gəl. Buyur, sən başla. Qardaşım, sən başla. Hə, sən anayın, sən başla. Hədi, sən başla ya. Yaxşı, sən qonaqsan, mən başlayayım. Stomatologların ən sevdiyi oyun hansıdır? Hansıdır? 12 diş. Bir gün mənə edin. Stalinin Hitler'e qoşduğu Azərbaycan mahnısı. Hansıdır? Almanı attım. Ən qorxduğum rəqib sən bəlkə də. Gürcülərin istehsal elədiyi enerji içkisi hansıdır? Hansıdır? Bəlk! İnsanın zihni inkişafı neçə yaşında başlayır? Neçə yaşında? Bilə beş! Bilə beş, altı, bilə təxmini, yedi yaş şərəfələri. Şəmi ilə İbrahimin babası döyüksə nə olar? Nə olar? Böyük dədən müharibəsi. Qaxda yerləşən yeganə mol hansıdır? Mol bulaq. Traktrisinə Yorğun traktrisinə Yemeni yorğun traktrisinə İlmacın oxşar cəhətlərindədir. Hər ikisi presə işləyir. Sözün bitdiyi yerdə nə deyilir? Sözün bitdiyi yerdə nə deyilir? Sözün var, danış sözü yox. Yağış sözünün Türk və Gürcücə sintezi. Yağmur! Hadı bıdı gün olsun. Təzədən çəkilsəydi, qaftan gün oya kimi dəvət edibirdi. Kimi? Qambıdı. Qarniz niyə inciyib? Çünki gözdən pərdə asıblar. Pərdə. Avtobusların hərəkət etdiyi mahnı hansıdır? Hansıdır? Vağzalı. Kimya müəllimləri uşaqları necə oxşadır? Sosial mesaj var, kim yox ya? Utandı, əzir, yatandı, əzir. Utan qazdır. Qabağını görməyən maşın hansıdır? Hansıdır? Dörd göz, baş ki taxıyır. Gülməyən, çox sərt deyim onu. Çox sərt. Kebabçının evinə qonaq gələndə nə deyir? Nədir? Közümün üstündə yerim var. Müəllimlərin ən sevdiyi enerji işçisi hansıdır? Hansıdır? Mel enerji. Dost dediğin adama kürəyini verəndə kürəyindən tutub nə deyil? Nə deyil? Daydı, nə dərdi? Anasını gecə klubunuz görən adam nə oxuyur? Ne oluyor? Disco, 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 mama.
Məşhur Yapon alimi Yoshinori Osomi səhər yuxudan durub sarıqsız aftırıqsa deyilir, əyniniz ad giyinir. Qapıdan çıxanda həyat yollaşına nə deyir? Nə deyir? Akşin Fatih'in itəliyib yıxdırdığı türk dostu qayıdıb nə deyir? Nə deyir? Fatih, itəlim. İkinizi de tutayım da şöyle. İki gün bir tutalım arkadaşlar. Gökhan Özen, Ağcaqanadlar üçün hansı mahnı oxuyub? Abi, hansı? Sorma, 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 sorma. Eşitmə hocam, onların özür istəyir. Dərisinin rəngini dəyişən məşhur kimdir? Martin Jackson. Yox. Kim? Bu qədər mi? Məşhurdur da, tanımırsan öyrən. Ən yaxşı rus dilini bilən şəxs kimdir? Rus vətəndaşı. Vampirlər rayona gedəndə, yolda dumana düşəndə sürücüyə nə deyirlər? Nə deyirlər? Ala, Toran. Dur işte ya burada. Tələbə vaxtı ən çox yayılan virus hansıdır? Hansıdır? Makarna virus. Gözmə ola. Gözmə ola. Gənc. Balıqlar kimin hökmünə tabi edilər? İkra hakimiyyətini. Qarbay, sən mən durdun. Rap deyib, əl çalan olmayanda utanıb tər duman referansıdır. Hansıdır? Expert. Buna gülüm sənətlərə. İçkili bir qaxın ortasında söyə-söyə gəzəndə niyə qıraqdaşlar heç nə yaxınlaşıb bilmir? Niyə? Dəymə, dağılıyor. Gülməyəcəm. Güldü. Sırmır sənə bak. Gülməyəcəm. Sözün ortasında mı? Uzanan saite, ne deyilir? Dur ayağa. Ya dur, Red Bull getir yeri de uzan. Ya gülme de çok güzel. Futbolu pis güne koyan futbolcu kimdi? Kimdi? Berbatov. Her yıl kaka gelen şartta baba kimdi? Kimdi? Şur Samir. Tarihte iki nömde işleden hükümdar. Simkart'tan verdim çok peki. Kimdi? Simnar. Karantin dövründə SMS yazmadan çıxan yeganə qaxlı qız kimdi? Kimdi? Umay bulağındakı qız. Gül də boğma. Tarixi şəxsiyyətlər haqqında səhv mal məlumat verən, mal məlumat verən. Sənə başı, boru, başı, boru. Qaxlı kimdir? Kimdir? Əskər. Nasim idi, Babəkdir, Nəmkar oğludur, la heç bir kişi olmayıbdır. Xam saqqıza nə deyirlər? Nə deyirlər? Biraz diri ol. Tutmadım. Daha diri ol. Daha diri ol. Səhərin gözü açılmamış, yarı yuxulu vəziyyətdə lojada oturmuşsan, sardasan. Haradasan? Qaxın Vito'da. Tüpürcək yarışında öz tüpürcəyini tərifləyən insan nə deyir? Nə deyir? Mən tüpürcəyimi yapmıyorum. Toylarda okunan ve kütlər davaya səsləyən mahnansıdır. Gülüldür. Qaqaş bu ceyranı ardından almışlar. Deməli, Elnur evə içkili gələndə, dəm gələndə, cavabdan onun üçün oxuduğu mahnı. Pivələnim, nə qədər? gümüş qarışığı çox olan üzüklə, yəni gümüş qarışı qızla daha çox olan üzüklə, İbrahimin oxşar cəhəti. Mənim mi? Mənim.
İkisi de tek kaçtı değil mi? İkisi de tek kaçtı. Eşkin bize gelen meyxana çalışma mı atlatıyor? Bize. Dalgılıdır eşkin. Kaçan giydi bak hoşum geldi. Ya. Diş həkimlərinin ən çox sevdiyi futbolçu hansıdır? Loris Karies. Çayxanada oğlanların ən zəhləsi getdiyi şey nədir? Nədir? Çayının lüləsi. Tarixdə hökmdar yatıb çevrilə bilməyəndə köməkçilərini çağırıb nə deyir? Nə deyir? Məni çör. Oxumuyor. Hansıdır? Kimin belə ötki səsi var? Osmanlı hökmdarı 4. Murad öləndə oğlu nə olur? 5. Murad? Yetim. Və bir dostunun dişi ağrıyanda, dostuna deyəndə ki, dişim ağrıyır, dostu nə deyir? Get çəkdir də. Einstein pişik görsə nə deyər? Atom. Yağ maşını hansıdır? Hansıdır? Hyundai Tucson. Muzikalin zakuşka hansıdır? Nohut. Enerji içkilərinə yazılan Azərbaycan mahnısı. Tamam, biliyorum ki, sen külə də bilərəm. Hansıdır? Aman, hello. Bunu körpüyə çarşıb bitdən də işdir, pomidor düşsə nə olar? Nə olar? Pomidoru çıxırtma. Limonda damlı. Zərgərlərin ən çox sevdiyi fəsil. Kızıl payız. Ben niye güldüm ona? Bahsettiğimde güldüm ya. Her defa sevdiği hanıma zengelemek isteyip hemşe kalkın kişilerini düşen kalklı kimdi? Kimdi? Vahid. Jason Statham. Kaç al başı? Deli Zöhrəbi xəstəxanasında işte sevdiği hansı filmə çekilirdi? Qaşı yüzü. Bakıdakı Rus nənələr nəyə görə dünyaya göz açıblar? Nəyə görə? Tuvaletdə o 20 qəpikdən. Çox mənim Rus güldüm ya oldu. Bir nəfər gəlir mollanın yanına. Deyir ki, molla, yuxuda oruç tutsan bir tənəsə düşərəm mi? Molla nə deyir? Nə deyir? Yuxuda düşərsən. Orada səs düşür. Yaxşı. Sigaretə səs düşür. Qaxta heç kəsin ayaq basmadığı yeganə meşansıdır. Nəsul? Nə olan bilmir. Elorun sinəsi. Meşədir. Dur. Üz qırxanda geyinən geyim. Şilet. Çayxanaya gedəndə sizi seçim qarşısında qoyan çayçı kimdir? Necə çay verim? Bağızdan sıxıldım, qarşı qoy! Süçlər mandarinlərin atasına nə deyirlər? Nə deyirlər? Manış babası. Anası, atası bilinməyən tikinti materialının adı nədir? Nə? Kərpiç. Divara sürtülən Manchester futbolçusu kimdir? Kimdir? Mata. Qaxılar şəkər buraya nə deyirlər? Nə deyirlər? Şəkər abra.
Durma. Burak abi neydi? Kemal Sunal falan darı için yazılan mahnansıdır. Nasıl? Kim bu gözlerindeki şabancı? Vay canına! Ne diyor bu? Yaşa. Emir verip evazında hoş söz işlen yaralar mı? Emircan. Dağıl burayı terk et kardeşim! Hanendeler kaka yığışıp hans festival kesirdiler. Kalk mı kan? Kral tahta çıkanda ilk olarak neyini? Oturur. Kaydar bir yerine bak. Yetti nar çubuğu nağılında. Bizden de öyle. Yetti nar çubuğu getir, böyle yolunu bil ki hamısının bir yerliği sındır. Böyle oldu, hamısını sındır, cerdan gülüyor. Atası ne diyor buna? Ramazan gelirse Ramazan'da geleceksiniz diye. Sayın Başkan, siz mi susturacaksınız, ben mi sus? Kadınlarda ayda bir defa olur, bir hafta bir tane şey nerede? Kişinin maaşı. Allah'ını seven üstüme toprak atsın! Dinle, dinle. Pivno işletenin en sevdiği ses hansıdır? Saçak saçak! Zeyn Mehtizadənin Albert Einstein'e qoşduğu mahnı. Hansıdır? Qoy parkdasın. Çok bomba zarafat diye. Gürcü müğənni Manan için yazılan mahnasıdır. Hansıdır? Alo Nusimananana. Rafael'in en çok hoşladığı mahnı. Hansıdır? Na nino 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 pantomimo. Bu kadarın nere? Kutu ile bitti adam. Ekvatorla meridyanın kesişmesi harada? Harada. Merkez restoran. Dünyaya lampa ihraç eden ülke harada? Arap Şili Lampa. Qaxın en insaflı dilencisi kimdir? Kimdir? Gəp, var mı gəp? Bugünkü verilişimizin qalibi əlbəttə biz olduq. Öldük ki ulaşmanız siz sayanızı. Yaşı varsınız. Ben o zaman siz de. Ben de bir şey yapayım. Eğer kimse de bizden yarışmak istiyorsa əlaqə saxlasın da indi orada səhifələr. Orada bir yer. Bir anda siz niyə qalib oldunuz?